Aziz Güney Azərbaycan Türk milləti Varaz News müxatibləri. Bir başqa həftənin analizi bərnaməsi ilə siz əzizlərlə birlikdə olacağıq. Bu həftə İran məclisində oluşan Türk fraksiyonu millət vəkilləri xəbərini analiz etməyə çalışacağıq. Geçdiyimiz həftələrdə İran xəbər saytları, müxtəlif xəbər saytları bir xəbər yayınladılar ki, bu xəbərə görə İran məclisində 100 nümayəndə məclisin qatılımı ilə Türk fraksiyonu oluşubdur. Bu fraksiyonun oluşması illərdir Güney Azərbaycan Milli Hərəkəti çərçivəsində fəaliyyət edən müxtəlif risanələr, cəmlər və qrupların diqqətini çəkdi. Bəziləri başarı olaraq dəyərləndirdilər, bəziləri də İran İslam Cumhuriyyətinin Güney Azərbaycan Milli Hərəkətinə yönəlik bir paralel girişimi olaraq ələ aldılar. Bu iki tərəfin sözlərinə baxdığımızda da bəzi tərəfləri haqlı, bəzi tərəfləri haqsızın görürük. Amma bu burhədə yaranması və hələ ilk aşamasında olması bəzi yanlarından sevindirici və bəzi yanlarından özəlliklə İranın son 100 il siyasi tarixini Türklərə yönəlik incələdiyimizdə quşku verici, yəni şübhə oyandırıcılığını görə bilirik. Bunun yaxşı tərəfləri bizə görə haralardır? Son 100 ildə İranda hökumətə gətirilən Fars qomiyyəti Türkləri bir düşmən kateqorisinə alıb, asimilyasiyon politikası və müxtəlif siyasətlərlə Türk düşmanlığı yürüdübdür. Bunun ən bariz şəkli ki, çox analizə, çox incələməyə və çox araşdırmaya ehtiyacı yoxdur, Türk kələməsi və Azəri kələməsidir. İran İslam Cumhuriyyəti ki, Türk düşmanlığında birinci pəhləvi və ikinci pəhləvilərin davamcısıdır. Türkləri Türk deyil də Azəri kələməsi ilə anmağı tərcih etdi. Azəri sözlüyü Əhməd Kəsrəvi tərəfindən İran siyasi ədəbiyyatına qazandırılan bir sözlükdür. Bu, yanlış və bütünlüklə sui-niyyəti olan və siyasi çıxarlar əsasında yaradılan teoriyə görə elə bil, Türklər İranda Türk deyillərdi, Azəri idilər. Sonra Türk Səlcuqlulardan sonra yavaş-yavaş türkləşməyə başlayıb və Türkçə danışmağa başlayıblar. Bu teori heç bir bilimsəl qaynağı olmadan İranda bəzi kəndlərdə danışılan ləhcə və şivəyi örnək göstərir. Fəqət dünyada müxtəlif dillər və millətlərin tarixini oxuduğumuzda belə bir dəyişiminin Güney Azərbaycan türkləri arasında imkansız olduğunu görürük. Birinci nədəni bölgədə olan vatanşünası və tarixi hadisələr. İkincisi, əslən Səlcuqlular, bunların iddialarına görə Səlcuqludan öncə İranda Türk yoxdur və Türklər ondan sonra gəliblər. Ola bilir ki, Səlcuqlularla bərabər oradakı Türklər daha sazmanı şəkildə və bir ictimai ruhunu andıracaq bir səviyyəyə ulaşsınlar. Fəqət Səlcuqluların sayı əsasında və göç etmə tərqlərinə baxdığımızda öncə Xorasanda yerləşirlər və daha başqa yerlərdə başqa niyyətlər əsasında göç ediblər. O qədər nüfusu nədir türkləşdiriblər? Aya bu imkanı var ki, bir dilin opsi dilə heç bir yatqınlığı olmadan dəyişsin, tamamən bu teorini yalan olduğunu ortaya göstərir. Yəni, bölgədəki tarixi əsərlər, o zaman yazılan tarixi əsərlər və müxtəlif tarix metodunun istifadə elədiyi qaynaqları araşdırdığımızda görürük ki, bu Azəri teorisinin heç bir dayanağı yoxdur və ola bilməz. Bərnaməmizin sürəsi qısa olduğu için necə olur ki, bu teoriləri çürütmək olar? Çox detayına, yəni inceliklerine girmirik. Fakat bunu deyirik ki, tarix biliminin əlifbasını oxuyan bir insan ki, necə bir tarix oxunur, bir tarixi hadisə və necə yazılır oxuyan insan bu teoriyi
gülünclə qarşılayır. Dünyada heç bir qarşılığı bulunmayan İrandakı bu teori təəssüflə türklərə yönəlir ki, İranda həm Pəhləvilər dönəmində və həm İran İslam Cumhuriyyətində türklərə baxışı təşkil edirdi. Bu fraksiyonun oluşması bunu göstərdi ki, artıq millət Güney Azərbaycanda istəyir ki, Azəri sözlüyü ki, bir cür higarətdir bizlərə, Zubalidana, farslar demişkən, Zubalidani tarixə atılsın. Bu bir başarıdır. Çünki oradakılar türkdülər və tarixlər, peyvəstə tarixliləri, yəni sürəkli tarixləri göç türkdən başlayıb və bugünə qədər gəlibdir. Bu bir başarı olaraq bizim açımızdan önəmlidir. İkinci başarı, İran məclisindəki müxtəlif nümayəndələrin müxtəlif fraksiyon və cinahlarına baxdığımızda və sonra bunu türk fraksiyonuna qiyasladığımızda usulgərə və islah tələblərin eyni bir fraksiyon içində yer almalarıdır. Bu insanlar burun başqanı, yəni rəisi olur Pezeşkiyan, bir islah tələb birisi, naib rəisi olur Qazipur, usulgərə birisi, sözlüsü olur Zəhra Sai ki, o da silah tələblərə yaxındır. Bunların bir fraksiyon içində yer almaqları bu əsasda sevindiricidir ki, bu insanlarımız artıq öz insanlıqlarına ehtiram qayıl olmaq istəyirlər. Yəni, bunlara artıq öz ana dilləri, ana vətənləri və böyüdükləri fərhəng və kültür o qədər önəmlidir ki, istəyirlər bir cür görsədələr siyasi müxtəlif cinahlar bunlara önəmli deyil və eləyə bilərlər türk kəlməsi çevrəsində toplanıb və özlərinə 100 ildir higarət edən fars nicatpərəstisinə qarşı ehtiram qayıl olurlar. Bunlar sevindirici şeylərdir. Fəqət şübhə verici yönləri bizə görə İran İslam Cumhuriyyətinin siyasi tarixidir. Biz son 30-40 ildir ki, İranda müxtəlif vədələri görürük. Bu vədələr çeşitli vədələrə şamildir. İqtisadi federalizm, bilməm, əsl 15 və müxtəlif şeylər. Və mütəəssifanə, İran İslam Cumhuriyyəti heç bir zaman bu vədələrinə əməl eləməyibdir və fəqət bir cür propaganda və iqna etmək və yoluna davam etmək üçün bu vədələri verir. Nə cür bu vədələri verir? İranın müxtəlif mərkəzləri toplumda nəbz səncə eləyirlər, yəni oy yoxlaması yapırlar. Bu nəbz səncə əsasında deyirlər ki, indi məsələn Güney Azərbaycanda kimlik, yəni milli hərəkət güclü bir qonuma gəlibdir. Milli hərəkətin istəkləri nə mənədir? Öncəlikli istəkləri, kültürəl istəklər, dil, kültür və sonra gəlişərək bəzi quruhların və bir çox quruhun siyasi istək, bu siyasi istəklər xudmuxtarlıqdan ta Güney Azərbaycan bağımsızlığına qədər bir geniş kitləyi, yəni geniş bir yelpazəyi içinə alır. Bu, bunları nəzərə alaraq və görürlər ki, siyasi hərəkət, Güney Azərbaycan Milli Hərəkətinin siyasi qolu və siyasi söyləmi millət tərəfindən daha yaxşı qarşılanır və eləyə bilir bir siyasi cəryan kimi yüksələ və o səviyyəyə çata ki, artıq Güney Azərbaycanda bir quruh istəyə insanların içinə girib və insanların içində özünə həvadar yığa məcburdur Güney Azərbaycan Milli Hərəkətinin İstəklərini dilə gətirsin və söyləmini mənimsəsin. Bu əsasda gəlirlər, bunu oluştururlar və bu tazəmani ki, bu işləməsə, yəni çalışmasa və biz eyni nəticələrini görməsək, bu fraksiyon haqqında dəqiq nəzər vermək mümkün deyil. Çünki biz bir çoxlu vədələr görmüşük ki, bir sürə sonra unudulur və heç bir əmələ getmir. Bu ikinci məsələ ki, quşqulandırır, mövcud milli hərəkətinə müvazi bir hərəkət və doğru istəklər yönündən caydırması çalışmasıdır. Yəni, belə deyək ki, milli hərəkət bir sıra Güney Azərbaycan özəlliklə gənc nəsli tərəfindən bir idealist yaxlaşımına, bir millətsevərlik idealləri ilə yola çıxan bir hərəkətdir. Yeni bir hərəkət deyə bilirik millət eksənlə əsasda, yəni son 30 il. Son 25 il, son 30 il bu milli eksənli və milli kimliyi əsas alaraq siyasətə qatılmaq istəyən və milli kimlik əsasında siyasətdə olmaq istəyənə bir müvazi hərəkət yaradıb və o müvazi hərəkətdə milli hərəkətin
söyləmini İran İslam Cumhuriyyətinin panfarsisti və nicatpərəsti çıxarları doğrultusunda müsadirə eləməkdir. Bu da bir quşqudur ki, yəni şübhədir ki, dilə gətirilir və bunu zaman göstərəcəkdir. Necə ki, bu şübhələrə bəzi dəlillər görürük ki, haqlı olduqlarını görsədir. Dedilər, Türk dil ədəbiyyatı asılacaq. İnsanlar baxdığında gördülər, doğrudur, bunlar Türk dil ədəbiyyatı yazıblar. Əmələ geçdiyində nə etdilər? Bir xiyanət etdilər ki, onun xiyanəti xidmət adına sundular. O da Təbriz ləhcəsi idi. Güney Azərbaycan Milli Hərəkəti mənsubları və binövrəsi qoyanlar Güney Azərbaycanda meyyar bir dilin olması üçün yetərli qaynaqlar oluşdurublar. O qaynaqlar istifadə edilmədən Təbriz ləhcəsini dedi amuzuş verəcək və yəni İranda bölmək istədilər. Hətta deməyəlim, Güney Azərbaycan türklüyünü dünya türklüyündən ayırmaq istədilər. Ondan daha ziyadə Güney Azərbaycan türklüyünün öz içində onu bölmək istədilər və xidmət adı xiyanəti bu millətə xidmət adına sundular və bu əsasdan yola çıxdığımızda fraksiyona şübhəli baxmaq haqqımızdır. Və fraksiyondan başqa intizarlar da var. Fars milliyyətçiləri, Fars nicatpərəstləri İranın bütün sərmayələrini mərkəzi bölgələrə daşıyıblar və bugün Azərbaycan iqtisadi bir istimar və istimar altında yaşayan bir iqtisaddır. Müxtəlif mədənləri çıxır və İsfahanda daş karxanalarında işlədilir. Bu iqtisadi məsələlər bizim oradakı gənc insanımızın kültür və fərhəncinlə bərabər iş məsələsi, yoxsulluq məsələsi, etiyad və müxtəlif toplumsal asiblərə orada araşdırıb və millətlərinə bir şeylər qeyrət etməlidirlər. Yəni, sırf gedim məclisdə oturum, məclis hüququmu alım, bunlarla allatmaq yönünə və məsirinə girməməlidirlər və elə eləmədilər ki, artıq millət inansın ki, asimilasyon siyasətləri ən az durub və türklər İranda həqarət edilmir, asimilasyona məruz qalmır, nicatpərəstliyə qurban getmir, iqtisadi vəziyyətlərində bir fərq qoyulmur ki, bizə görə panfarsizm və nicatpərəstlik o qədər kök salıb İranda ki, islah tələb və usulgərə tanımır və bunların hamısı türk düşmanlığıdır və istəyirlər vitrinləri bəzəlsinlər. Fəqət məclis nümayəndələrindən intizarımız var ki, öz insanlıqlarına ərziş qayıl olsunlar və çalışsınlar ki, bu rəvəndi İranda durdursunlar. Əziz Araz News müxatəbləri, bir başqa həftənin analizi bərnaməsi ilə siz əzizlərin xidmətində olduq. Bir başqa proqrama dək sağ qalın, şad yaşayın.